Dedim ben. Can, en sevdiğim insanlar bugünleri burada da. Ay Allah, çok şükür. Biz her birinize teşekkür ediyorum. Yüz yaşa sağlam yaşa. Can, benim her şeyimiz inan ol. Çok sağ ol. Sizin bayağıdan her... deyirlər ki, yox, elə qalsın doğuş. Doğuş qalsın. Eşitdim. Deməli, mən deməmişim. Yo, deyən. Mən onu eşitdim. Deməli, Kərim. Baxdım ki, mən hamı bilir, burdan da Rasimin valideynlərinə səbir diləyirəm. İlahi pərverdiyarəm. Mənə o şansı ver. Mən o 11 yaşlı uşağı tapım. Demirəm, mənim ümidlərim azdı açıqcası. İnşallah ki, sağ tapılar. Amma yəni... Mən doğuş bilir, səsim də batıb, yəqin hiss eləyirsiniz. Bu gecə biz nə küçələr, nə yəni, dəhşət. Orada gördük, burada gördük. Özüm gedirəm, deyirəm ki, bəlkə də, sənə nəysin. Sənə yəni məqsəd qoydunsa qabaq, onu tapacağım, o heç, demişəmsə tapacağım, tapacağım. Amma Allahın izni ilə, təbii ki Allahın izni ilə, biz kimik ki Allah yol açır. Deməli, gec gəlmişəm səhərə yaxın. Çıxacaqdım efir, əlbəttə ki, yalan deyim, çıxmayacağım. Yox, çıxacaqdım saat 11. Nəzərdə tutmuşum ki, biraz özümə gəlim. Bir də baxdım ki, aşağıdakı mətbəxtə səs gəlir. Dedim ki, çıxdım, dedim ki, Aynurə, nədir, nə olub orada? Deyir ki, bəs biz sənə sürpriz eləmişik. Adamı qoymamışıq gecə yatmağa, akşini. Akşini qoymayıblar, səhərə qədər deməli, akşin yatmayıbdır ki, gəlsin bura, təşəkkür edirəm. Birdən bu, girdim rejissor otağına. Onu bilə bilmədim, niyə yatmayıb? Çünki 4-5 gün gəlmişəm evə, dedim ki, yatsam yatıb qalırdım. Yatsa qalxa bilmir axı, hamı sənin kimi deyil. Tezdən qalxa bilsin. Deməli, birdən girdim rejissor otağına. Deməli, Doğuş deyir ki, Vasif, bugündən sonra verilişit Vasif də deyir, hə, nə yaxşı, nə yaxşı. Kim diyor ya? İnanırsan, gözlərim belə açıldı. Olmayıb, montaj. Olmamış. Montaj var. Gördüm yenə Kərim. Sən belə deyildin, deyişdin yaman. Ay Vasif, xoş qədəmdən möhkəm yapır. Xoş qədəmdən möhkəm yapış. Ay Vasif, məndən möhkəm yapış. Sağ ol, deyirsən ki, doğuş aparsın, mən də istəyirəm. Bax, bugün heç olmasa bir axtarış üçün getdim. Çünki hamı bilir ki, mən səni axtarıramın 6 bazar axtarışları üçün çəkilişlərə gedirəm. Günaydın Azərbaycan, mənim zamanımı alır. İnanın mənə ki, zamanım var. Nəinki zamanı var, enerjimi də alır. Enerjimi də alır, zamanımı da alır, amma mən sizlər gəlirsiniz. Ümumiyyətcə bir şey deyim, Xoşqədəm xanım. Xəbər vermişəm, bakalım nə deyək tamaşaçılar. Bir şey deyim, Xoşqədəm xanım, bir şey deyim. Yəni bunu xalqımız bilir, müəyyən təbəqəsi ola bilsin, bilmir. Mahiyyətinə də alır, bilir, mahiyyətinə varmır. Məsələn, biz ara sıra oluruq da o verilişdə, sizin verilişinizdə. Sən axtarada. Açıq şahsız deyim, çox böyük negatif var. Ooo, dəhşət. Çox böyük negatif var. Bir damcı güləndə o qədər sevinirəm. Və hərdən bir balaca bir, hərdən bir balaca təbəssüm olanda insanda bir boşalma olur. İnanırsınız, mən bəzən zarafatlar eləyirəm orada ki, mənə enerji, özə ki, mən sizə açıq deyim, yalan deyə bilmərəm, cavan deyiləm artıq. Yaş, üstə yaş gəldikcə, mən çox yoruluram. Xoşqədəm xanım, bir şey deyim sizə. Mən ilk dəfə sizin verilişinizə gələndə siz dediniz ki, o 5 gün əziyyətli səni axtarıram, axtarışları, proqramı, oradan çıxırsınız və 2 gün burada pozitiv tapırsınız. Həqiqətən. Özünüzü o pozitivdən məhrum etməyin. Yəni deyirsən, qal, doğuş, axşin, doğuş tək aparsın verilişi, yoxsa xoş gələn. Yox, mən razıyam ki, 2 gün dincəl. Sən ürəksən. Sən 2 gün dincəl, biz doğuşdan bir yerdə apararaq. Mən də gələm. Mən söz verim, mən də doğuşdan bir yerdə aparacaq. Olar, olar. Sən şəmbə bazar dincəl. Akşin, doğuşdan. Qonaqlarını özümüz seçək. Bir kədən Türkiyədən də sanatçı dəvət edəriz. Ha? Özümüzü sən dincəl. Mən məsləhətim budur, özüm bilərsən. İnsan hansı vəziyyətdə olur olsun, nə qədər çətinlikdə olur olsun. Sevdiyi adamın yanında o həmişə güc tapar. Mən belə fikirləşirəm. Ona görə siz bir-birinizdən ayrı düşməyəsiniz gələk. Akşin, çox sağ ol. Deməli, o Vasifin o mənim əleyhimə danışdığı anları izləyərkən, mən baxdım, bir anlıq verilişə ümumiyyətlə baxıram ki, görüm doğuş tək mənsiz necədir də. Valla, yalan deməyəcəm. Baxdım ki, o mənsiz sanki bir hissə yoxdur. Doğuş,
Ay doğuş. Menden möken ya. İcaza verin bu şeye bir balaza bir balaza bir şey diyeyim. Bak bakın organizmde bütün organlar hamısı çiftdir. Yani cütdür. Məsələn iki böyrəyimiz var. İki ciyərimiz var. İki qaraciyər, ağciyər. Canım sən desə və s. və yaxud iki gözümüz var, iki burnumuz var, iki qulağımız var, s. var. Yeganə, yeganə orqan ürəkdir ki, o təkdir. Allah təala onu ona görə tək yaradıb ki, zamanla digər o ikinci o eşi, o cütlüyü tapasan və cütləşəsən. Ona görə ailələr həmişə bütöv olsun. Cütləşəsən. Ailələr bütöv olsun. Hə, cütləşəsən və Allah təala ona görə o ürəyi tək yaradıb ki, zamanı gəlincə insan cütləşsin, iki ürək də olsun, bu tamamlansın. İndi siz tamamlanmışsınız. Çox sağ olun. Allah bütün ailələri bütöv etsin. Doğru mu? Elvin, gün o gün olsun ki, sən də Səidə kimi tamamlanasan. Mən sənin toyuva gəlim.